Kuvayt qarşıq döyüş növləri üzrə klublar arası M1 Ukrayna Beynəlxalq Qran Prisi keçirilib. İlk dəfə təşkil olunan yarışda Ukrayna, Rusiya, Belarus və Moldova idmançılarla yanaşı Azərbaycan atletləri mübarizə aparıblar. Düzdür, Azeri Fighter adlanan komandamız mükafatçı statusa düşə bilməsə də klubun üzvü Bəxtiyar Arzumanovun döyüşü böyük marağa səbəb olub. Turnirin izleyenler arasında Azerbaycan'ın Ukrayna'daki səfirliyinin əməkdaşları, Ukrayna'daki Azerbaycan diasporunun fəalları da olub. Ukrayna'da fəaliyyət göstərən Azerbaycan diaspor təşkilatları adından çıxış edən Hikmət Cavadov, Xalqlarov dövlət arasında qarşılıqlı dostluq əlaqələrinin inkişafındakı idmanın inkişafının böyük rol oynadığını söyləyib və turnirin təşkilatçılarından minnətdarlığını bildirib. Dünən keçirilən daha iki qarşılaşmayla UEFA Çempionlar Ligasında 4-1 final mərhələsinin ilk oyunlarına yekun vuruldu. Maçların birində meydan sahibləri, digərində isə qonaqlar qələbə qazanıblar. İngiltərə derbisi